Cümə günü qüsul almağın hökmü. Yəni, cümə günü qüsul almaq vacibdir, yoxsa vacib deyil. Bu barədə alimlərin 3 məşhur görüşü var. Birinci görüş odur ki, cümə qüsulu vacibdir. Birinci görüş odur ki, cümə günü qüsul almaq cümə namazına getmək üçün vacibdir. Və bu, rivayət olunub sahabələrdən. Məsələn, Əbu Hüreyra radiyallahu anhünə rivayət olunub, həmçinin Ammar ibn Yasirdən, həmçinin tabinlərdən Əl-Həsənül Basri və həmçinin alimlərdən İmam Məlik, İmam Əhməd bir rivayətində deyir ki, cümə günü qüsul almaq vacibdir və həmçinin İshaq və həmçinin zahiri məzhəblərindən bəziləri. Zahiri məzhəbində olan bəzi alimlər deyiblər ki, cümə günü qüsul almaq vacibdir. İkinci görüş odur ki, cümə günü qüsul almaq sünnə müəkkədə, gücləndirici sünnətdir. Vacib deyil, gücləndirici sünnətdir. Məsəl üçün, vitr namazı kimi. Yəni, bilirik ki, vitr namazı vacib deyil. Yəni, kimsə vitr namazını qılmayıb yatsa, günah əldə eləmir. Lakin sünnə müəkkədədir, gücləndirici sünnətdir. Yəni, vacibə yaxındır, amma vacib deyil. Və ikinci görüş də odur ki, cümə günü qüsul almaq sünnə müəkkədədir. Və bu da rivayət olunub bəzi sahabələrdən, İbn Məsuddan, həmçinin Osman İbn Əffan radiyallahu anhudan və həmçinin İbn Abbasdan rivayət olunub. Və həmçinin tabinlərdən də var bu görüş. İmam Əvzai rahimahullah və həmçinin Sufyan Əs-Səvri, həmçinin İbn Munzirdən rivayət olunub. Və həmçinin Əbu Hanifədən rivayət olunub bu, yəni bu görüş, yəni sünnə müəkkəd olması. Həmçinin İmam Malik rahimahullah bir görüşündə bunu deyir və İmam Əhməddən bir görüşdə bu da sabit olub. Yəni, İmam Əhməddən məsələ haqqında iki görüş var. Üçüncü görüş odur ki, yəni birinci görüş vacib, ikinci görüş sünnə müəkkədə. Üçüncü görüş odur ki, bu alimlər deyiblər ki, məsələdə təfsilat var. Məsələdə təfsilat var. O mənada ki, cümə qüsulu vacib olur, vacib olmaya da bilir. Vacib olur o vaxt ki, insandan tər gəlir, çox pis iylər gəlir və insanlara cümə namazına gedəndə insanlara əziyyət verəcək o iyi. Belə olduğu halda o iyi dəf etmək üçün qüsul almaq artıq olur vacib. Artıq olur, yəni hökm olur vacib. Yəni, əgər sən cümə günü, cümə namazına gedəndə səndən tər iyi və çox pis iylər gəlirsə və o iyi, səndən gələn iyi, səndən gələn qoxu insanlara əziyyət verəcəksə, cümə qüsul almaq vacibdir. Yox, əgər səndə pis qoxu gəlmirsə, yəni adi, normal halındasan və səndən pis qoxu gəlmir və insanlar da, yəni meçidə getsən, insanlara əziyyət olmayacaq, bu zaman deyiblər ki, qüsul almaq sünnədir. Yaxşıdır, yəni müstəhəbdir. Və bu görüş, Allahu ələm, bu görüş haqqa daha yaxın olandır. Necə bunu, bu görüşü Şeyxülislam İbn Teymiyyə rahimullah tərcih edib. İbn Teymiyyə rahimullah bu görüşü, yəni bu təfsilatı tərcih edib, yəni üstün sayıb. Və bu, daha məşhur olan, yəni daha haqqa yaxın olan görüşdür. Yəni mənə gəlib çatana görə və həmçinin əksər həmbəllər, yəni bu görüşdədir. Allahu ələm, yəni bu görüş daha etibarlıdır.